İnşallah torbalarımız alınsın. Bütün analar sevinsin de olsun. Ben de çoğunluk edeyim. Oradaki olmanlar ne benden artı ne benden eksiydi. Dedim kardeş kardeşlerimin yanına yüzüm satan kadar onları kulluğunda bulun. Onların yanında olun, onların yanında çiçeğe buluşun. Mən Hacı Evelin Dünya Məşrəbi 7 sinifinin şagirdiyəm. Bugün mən sizə vətən uğrunda gedən döyüşlərdə şəhid olan Elvin Abbasov haqqında danışacağam. Elvin Abbasov səhavət oğlu 1993-cü ildə anadan olmuşdu. O, Bakıda Dövlət Kollecində dərs keçirdir. Amma o, Bakıda Dövlət Kollecin oxuyarkən yarımçıl qoyub hərbi xidmətinə getdi. Füzuli rayonundakı xidmət etdiyi ən saylı hərbi hissə komandiri tərəfindən bir neçə dəfə fəxri fərmanla təltif olunub. 2015-ci ildə isə hərbi xidməti başa vurub ailəsinin yanına qayıdır. Yarıda saxladığı təhsilini qaldığı yerdən davam etdirib, Elvin Abbasov ailədə son beşiyi, atası Xəfət Abbasov onunla bağlı xatirələrindən danışarkən qeyd edib ki, Elvin mehriban, gülərüz və çox şirindil bir uşaq idi. Ailədə anasına çox bağlı olan Elvin üçün vətən çox önəmli idi. Belə ki, o 2020-ci il sentyabrın 27-sində Azərbaycan Silahlı Qüvvələr tərəfində Ermənistan işğalı altında olan ərazilərinin azad edilməsi üçün başlanan əməliyyatlardan ilk gündə könüllü cəbhəyə yollanıb. Anası Bahar Abbasov deyib ki, oğlu cəbhəyə yola düşəndə düşmən tapdağı altında inləyən torpaqlarımızın azad olunması naminə canından keçməyə belə hazır olduğunu bildirir. Qardaşı Möhsün Abbasov şəhidimiz haqqında danışarkən Elvin vətən sevgisinin güclü olduğunu onun ancaq döyüşməyə getməyə can atdığını söyləyir. Şəhidimiz dostu Elfinar Həşimov isə Elvinin dostları üçün canına belə keçməyə hazır mərd oğlan olduğunu vurgulayır. O, doğumlarının, yaxınlarının, əzizlərinin də sevimlisi olub. Şəhidi ailədə hər kəs sevgi və hörmətlə xatırlayır. Şəhidi ailədə hər kəs sevgi və hörmətlə xatırlayır. İkimiz növ 18-də Xocanın uğrunda döyüşlər zamanı düşmən gülləsinə tuş gələrək yaralanıb və Füzuli rayonundakı xəstəxanasında əməliyyat olunub. Ağır yaralandığı üçün Ağcabədi rayon xəstəxanasına aparılır. Noyabrın 12-sində Bakı xəstəxanalarından birinə gətirilir. O, 10 gün komada qalandan sonra o, Şamaxı rayonunda Şəhidlər Xiyabanında dəfn olunub. Allah şəhidlərimizə rəhmət eləsin. Biz 2780 şəhid itirdik və bütün şəhidlər bizim ürəyimizdə qalacaq. Biz heç vaxt unutmarıq şəhidlərimizi. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. Vətən sağ olsun, vətən, vətən sağ olsun. Elvin Abbasov döyüşə gedərkən son sözləri bu olub. O sanki öncədən şəhid olacağını hiss edir. Bu yolda mən avtobus yəmə gedirəm. Yaxşı. Sənə Ağcabədiyə gedirəm. Muğayət oldu özünə Allah malı. Bu səs silmə də. Bir dənə ehtimala qarşı ehtiyac olar da. Ölüb eləyərəm. Arada səsimə qulaq asarsan. Biz heç vaxt onları unutmarıq. Onlar həmişə bizim ürəyimizdə qalacaq.